Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov özünə dəyəri 250 min manat olan avtomobil alıb. Unikal.org xəbər verir ki, Rəcəb Babaşovun aldığı 99 FF 099 dövlət nömrə nişanlı Range Rover markalı avtomobil öz adınadır. Maşını Rəcəb Babaşov özü idarə edir. Qeyd edək ki, Azərbaycanda icra başçılarının vəzifə maaşları 1500-1925 manat arasında dəyişir.